bütün xəstəliklərin dərmanı təbiətdə gizlidir. Məsələn, aloe bitkisi faydalı xüsusiyyətləri sayəsində bir çox xəstəliklərin, o cümlədən göz zəifliyinin dərmanıdır. Hər gün kompüterdən və telefondan istifadə gözləri zəiflədə bilir. Əgər sizə təqdim etdiyimiz resepti 3 ay ərzində istifadə etsəniz, gözlərinizdə baş verən dəyişikliyi özünüz hiss edəcəksiniz. Beləliklə, 100 qram aloe, 300 qram xırdalanmış qoz ləpəsi, 300 qram təmiz bal və 3-4 ədəd limonun suyunu blenderdə qarışdırıb, gündə 3 dəfə qəbul edin. Bundan əlavə, gündə bir neçə dəfə göz məşqləri etmək sizi bu xəstəlikdən qurtaracaq.